Hər vaxtınız xeyir, əziz izləyicilər, kanalımıza abunə olub like etməyi unutmayın. Növbəti həftə Bakıda havanın temperaturunun qeyri-sabit keçəcəyi gözlənilir. Xəbərə doğrunun məlumatına görə fevralın 9-u və 10-unda Bakıda və Abşeron yarımadasında qar yağacağı proqnozlaşdırılır. Havanın temperaturu 9-u və 10-u gecə saatlarında 0 dərəcə təşkil edəcək gecədən etibarən qar yağacağı ehtimal edilir. Fevralın 10-unda qarın kəsiləcəyi gözlənilsə də, gecə havanın temperaturunun 1 dərəcə şaxta təşkil edəcəyi proqnozlaşdırılır. Sabunçu rayonu Maştağı qəsəbəsində 1980-ci il təvəllüdlü Əfsanə Şadatova və onun qızı 2009-cu il təvəllüdlü Günay Şadatovanın kəsilmiş, deşilmiş xəsarətlər almaları ilə bağlı polisə məlumat daxil olub.